Kimsən sən? Qızlar niyə vurursan? Niyə qaldırırsan qızlara? Sən kimsən? Sən kimsən? Bir dənə mövzu təqdim elə gör kimsən. Bəli, sizə əl qaldıram mən. Siz əl qaldıranda görürsünüz. Bəli, var. Görürsün. Bəli, mən. Xanım əl qaldırdı. Siz kimsiniz? Özünüzü təqdim edin. Mən sizin sözünüzü icra etməyə məcbur görürəm. Kimsiniz? Kimsiniz? Qoyun aradı. Aradatsın, aradatsın keçsin. Aradatsın, keçsin. Gel. Belə yoruyorsun bu köçü. Ha, çək. Yolanları buraxın. Azad elə. Adamları buraxın. Ha, bax. Bax, şəxsizə çəkin. Qadınlara xüsusi amansızlıq göstərən bu şəxsdir. Babını da çəkin. Qadınlara xüsusi amansızlıq göstərən. Qadınlara xüsusi amansızlıq göstərən bu şəxsdir. Çəkin. Dala dur. Biz səni yolaçın, yolaçın. Azad elə. Azad et! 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 Azad